Növbəti göç karvanı Şuşa şəhərinə çatıb. 21 ailəyə mənzillərin açarları təqdim edilib. Beləliklə, Şuşada 147 ailənin, yəni 570 nəfərin daimi məskunlaşması təmin olunub. Prezidentin Şuşa üzrə xüsusi nümayəndəliyinin baş məsləhətçisi Elşad İskəndərov Şuşalıları doğma vətəndə salınmamaqdan qürur duyduğunu bildirdi. Tədbirdə həmçinin qaçqınlar və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin və Şuşa şəhəri Dövlət Qoruq İdarəsinin rəsmiləri iştirak edib. Onlar vətən həsrəti sona çatan ailələri təbrik edib, xoş dilələrini çatdırıblar.